Müstəqilliyimizin, torpaqlarımızın uğrunda canın fəda etmiş şəhidlərimiz var. Allah-u Teala bugünkü gündə hamısının ruhlarını şad eləsin. O kulu, o yollar, o yollar səni besnə var, qaytarar, qaytarar. Bastığın yerləri torpaq deyərək keçmə tanı. Düşün altında minlərlə kəfənsiz yatanı. Sən şəhid oğlusan, incitmə, yazıqdır atanı, vermə dünyaları alsan da bu cənnət vatanı. Rəşid Rövşən oğlu Mehdiyev bu torpaqda Salyanın Xalas kəndində doğuldu, boya başa çatdı və bu torpaqda da əbədiyyətə qovuşdu. Rəşid bizim kimi, sadə insanlar kimi yaşamadı. Rəşid vətənin azadlığı uğrunda cəbhəyə yollandı. Göranda hərbi xidmətdə dayanmayıb, dözməyib, vətənin işğalına dözməyib, ən ağır cəhbə bölgəsinə, tərtərə yollandı və aprel ayının ikisində erməni hərbi birləşmələri ilə döyüşdə qəhrəmancasına əlaq oldu. Bu torpağa, bu elə, bu xalac kəndinə bir müqəddəsliyi bəxş etdi. Vətən anlayışı gətirdi bu torpağa. Biz indi onun məzarı başındayıq və Rəşidin qarşısında təbii ki, hər kəsin deyə biləcək sözü var. Bugün Xalas kəndi Azərbaycanın hər nöqtəsindən gələn insanların ziyarətgahına çevrilib. Deməli, Rəşid öz yoxluğu ilə də, yəni cismi yoxluğu ilə də bir daha öz kəndinə xidmət etdi. Öz varlığı ilə öz kəndini, torpağını qutsallaşdırdı. Ruhun şad olsun, əzizim, əziz qardaşım. Nə qədər ki vətən var, nə qədər ki ürəkli bayrağımız dalğalanır, sizin diyarlarınız dayanmayacaq, həyata keçəcək və inanıram ki, sizin 22 illik atəşkəsdən sonra ayağa qalxıb düşmənə layiqli verdiyiniz cavab davamlı olacaq və Azərbaycan ordusu, eyni zamanda Azərbaycan ordusunun arxasında dayanan qeyrətli insanlar Qarabağda azad olunmuş torpaqlarımızı düşmən işğalından azad edəcəklər. İndi biz Rəşidin doğulub boya başa çatdığı evə gedirik və o evdə bugün artıq üçüncü gündür ki yas mərasim qurulub, insanlar Rəşidin ailəsinə başsağlığı verməyə gəlirlər. Amma biz onun məzarını ziyarət edib ora yollanırıq. Salyanın Xalas kəndindəyik, şəhidimiz vətən torpağını, vətən anlayışını bu kəndə ərmağan edən Xalas kəndini Azərbaycanda deyil, təkcə Türk dünyasında da öz şəhid övladı ilə hər zaman qəlblərdə yaşadan Rəşid Mehdiyevin doğulduğu həyətdəyik. Hal-hazırda mənim yanımda şəhidin atası Rövşən bəydir. Rövşən bəy, adınızı dərk edirik. Yəni, bu millətimin acısıdır. Eyni zamanda millətimin şərəf səhifəsini yazdığı anlardır. Rəşid təkcə Rövşən bəyin övladı deyil, Rəşid bəlkə də bütün Azərbaycanın övladıdır. Başınız sağ olsun deyirik və istəyərdik ki, bir şəhid atası kimi bizim kanalın izləyicilərinə də öz sözlərinizi deyəsiniz. Bəli, bir ata kimi bugün mənə çətindir. Və şərəflidir millət qarşısında. Elə bilirəm ki, hesabat verirəm. Nə üçün? Onun üçün ki, mən o uşaq dünyaya gələnlə istəmişəm ki, o həyatda millətsevər, cəsur, qorxmaz bir insan kimi böyüsün. Sən demə, belə də böyütmüşəm. Yəni, bugün onun necə bir insan kimi böyüdüyün gördüm ki, xalqının, vətəninin yolunda
istediğin elədi. O istediğin elədi. Onun bütün dostları, onun necə bir insan, necə səmimi, necə bir gözəl qəlbli insan olduğu haqqında onlar mənə danışırlar. Yəni bir ata kimi mən deyirdim ki, o dərəcədə mən onu tanımamışammış. Ancaq bu gün bu böyük istihamın, millətin onun arxasınca getməyi mən hevslənmirəm. Hevslənmirəm ki, hə, mən istədiyimə sən deməz çatmışammış. Mən onu vətənə layiq bir insan böyütmüşəm. Odur ki, millətimizin başı sağ olsun. Azərbaycan milləti daimi yaşasın. Və mübariz tək deyil imiş. Və mübariz kimi mənim rəşdim də var imiş. Mən düşünürəm ki, rəşdin arxasıca ondan da cəsur, mübarizdən də cəsur oğlanlarımız olub, olacaq. Və Rəşid bu igidliyinə, bu kəndə, bu el, obaya bir toxum attı. Cəsurluq, igidlik toxumu attı. Bizdə olan məlumata görə Rəşid Goranda xidmət edirmiş, amma daha təhlükəli Tərtər bölgəsini seçib. Sanki özü şəhadətə can atırdı. Bu barədə istəyərdik ki, Rövşən bəy təfsilatını deyəsiz. Bəli, mən ona həmişə tövsiyə edirdim ki, sən böyük məktəb keçmişsən. Yəni, Ali hərbi məktəbindən tutmuş, TTM-dən tutmuş, 2 ildə bu iş yolunda sənin təcrübən böyükdür. Lakin sənin yanında sənin qardaşların, sənin yəni təcrübəsi olmayan saldatların var. Son dərəcə onlardan müğayət ol. Bugün onların valideyni gəlib, heç bir onu biz tanımırıq. Uşaqlar orada deyirlər ki, ata deyir, bizimdir, böyüyümüz getdi, bizim komandirimiz getdi deyir. Hökmən onun valideynlərinə baş çəkin. Yəni, mən bunun şahidi oldum. Və o, Gəncədə qulluq eləyirdi, onların hərbi hissəsini Gorana köçüddülər. Gəldi bura, təzə idi, dedim, oğlum necədir bu təzə xidmət etdiyiniz yer? Dedi, ata deyir, devlətimiz çox gözəl, çox layiqli, belə hərbi hissət ki bizim üçün, hər bir şərait bizim üçün yaradıb. Heç bir şeyə narahatçılıq yoxdur, sən narahat olma yine. Və nəticədə bu ağır günlərimiz başladı. Heç mənə deməmişdi. Və bir dəfə zəng elədi, dedim, haradasa, nə edirsən? Dedi, ata, deyiləsi deyil, sadəcə sizi yoxlayıram, necəsiz? Və telefonu söndürdü. Bir də sorağı döyüş bölgəsindən gəldi. Mənə deməymiş ki, o öz könüllü ilə o Tərtər zonasına gedinmiş. Deyirəm, yaxşı, bu necə olur axı? Bu Gorandadırsa, Goranda döyüşsün. Tərtərə niyə gedib bu? Sən demə, orada könüllər yığırlarmış. Orada böyük düşmən səngərləri olduğu üçün, möhkəm düşmən səngərləri olduğu üçün ora güclü döyüşçülər, sənətkarlar, spesialistlər lazım imiş. O da topçu idi. Yəni, öz sənətini sevirdi həmişə. Özü könüllü getmişdi oran. Və nəticədə sonra göz qabağında oldu. Başı sağ olsun Rövşən bəy. Yəni, gerçəkdən qürur anları yaşayan bir bizim üçün, millətimiz üçün dönəmi keçirik. Gerçəkdən böyük bir epopeya yaratdılar, böyük bir epos yaratdılar. O eposda sizin övladınızın da özünə görə payı var. Millətimizin başı sağ olsun, bayrağımızı uca tutdu. Mənə inanıram ki, bu torpaq, bu yurt hələ neçə rəşidlər yetirəcək. Ona görə sizə başınız sağ olsun və rəşidin şəhadəti mübarək olsun deyirik. Başınız sağ olsun. Vətən sağ olsun. Şəhidin babası yanımızdadır. Yəqin ki, Rəşidin bu rəşadətinə, bu cəsarətinə, vətən uğrunda bu şəhadətinə gəlib çatmasında onun babasının, onun nəslinin də bir ənənəsi olub. Cabbar kişinin sözlərini eşitmək istəyirik şəhidimiz haqqında. Hörmətli yoldaşlar, mən Rəşidin babası Gözəl o Cabbar Eynuloğlu. Mən Sovet vaxtı devrində 4 il hərbi xidmətdə olmuşam. 4 ildə
Bir gün demirəm, bəlkə də bir saat mənim hərbi xidmətdə heç bir naruş elmədim olmayıb. Vətənə necə bir borclu kimi xidmət eləyən kimi mən də əskəri xidməti eləmişəm. O cümlədən də evlatlarım da indi də növbə gəlib çatıb nəvəmizə. Çox şükür ki, nəvəmiz də hərbi xidmətin, ondan qabaq hərbi akademi, orta məktəbi başa vurub, sonra gedib hərbi akademiyanı oxuyub, 4 illik hərbi akademiyanı oxuyan vaxtında müəllimlərin, özündən böyük komandirlərin böyük hörmətini qazanır. Ondan sonra da gedib cəbhə bölgəsinə, bunu hamımızın borcudur. Nəvənin də borcudur, babanın da borcudur, vətən bir əşidin deyil, başqa şəhidlərimizin deyil, hamımızın vətənidir, hamımızın borcumuzdur. O cümlədən də Nora gedəndən sonra da bir neçə dəfə qarşıdan Noruz bayramı gələn vaxtı bir gecəli hərbi xidmətdən icazə aldı gəldi evə. Gəldi elə mənim də görüşdü, nə var, nə yox. Nəvə dedi ki, çox yaxşı, hər bir şey yaxşıdır. Komandirlərimizin deyilənlərinə hamısına riayət edirik. Şükür Allah, tezliklə Qarabağ məsələsi həll olacaq inşallah. Bütün qələbə bizimlə olacaq. Mən çox fəxr edirəm ki, başqa şəhidlər kimi mənim də evladım bu savaşda ermənilərin indi fitnəkarlığı deyir. Ermənilər bir neçə dəfələrlə 1905-ci ildə, 1918-ci ildə baxırsan elə Quva ətrafında, Lefçala ətrafında, Lənkəran ətrafında bir neçə yerlərdə onlar nankör insanlardır. Həmişə elə özgələrin torpağında gözləri olub. Biz öz torpağımız uğrunda mübarizə ediyoruz. Biz erməninin torpağında mübarizə eləmiyoruz. Mən bir 85 yaşlı bir baba kimi olmaqla mən rəşid evladımla da vətən yolunda, xalq yolunda, millət yolunda o canım fəda eləyib. Onun timsalında nə qədər şəhidlərimiz var. Müharibə olan yerdə şəhid olmalıdır. Mən arzu edərdim ki, bu müharibə tezliklə başa çatsın. Bütün qələbə bizimlə olsun. Hamımız sevinək. Və onu demək istəyirəm ki, mənim indi 85 yaşım var. Əgər möhtərəm prezidentimiz sabah əmri olarsa, mən də o müharibəyə getməyə hazıram. Əlimdə silah erməni daşınaqlarına qarşı mübarizə eləməyə hazıram. Xoş müjdəli bir savaşda pay ver mənə, leytinant.